Güclü leysandan sonra yaranan sel en çok Şanlıurfa'ya zarar vurup. Təbiət hadisəsi nəticəsində burada 4 nəfər həlak olub. İtkin düşənlər də var. Axtarış xilas etmə işləri nəticəsində daşqında köməksiz qalan bir nəfər xilas edilib. Bir sakin isə ildırım vurub. Həmin şəxs xəstəxanaya yerləşdirilib. Fəlakət zonasında evlər və yollar su altında qalıb. Güclü sel avtomobilləri yub aparıb. Şanlıurfa'nın rəmzi olan dünyanın ən böyük təbii akvariumu kimi tanınan Balıqlı gölə ciddi zərər dəyib. Tarixi məkan palçıqlı su və daş parçaları altında qalıb. Urfa'da son yılların en yoğun yağışını bugün aldık. Yarın da bekliyoruz. Urfa'nın yıllık yağış ortalaması 450 kilogram. Sadece iki gündeki toplam yağış miktarı neredeyse 150 kilogram. Bunun da yansımaları oldu. Gerek trafik akışının etkilenmesi, gerek birçok bodrum katların su altında kalması, bazı kamu kurum ve kuruluşlarının etkilenmesi, çiftçilerimizin etkilenmesi vesaire. Adıyaman'da ise konteyneri sel aparıb. Neticede bir nefer helak olup 4 nefer itkin düşüb. Türkiye'nin Daxili İşler Naziri Süleyman Soylu Adıyaman'ın Tut rayonunda fesadlarla yerinde tanış olup. Şu anda 163 arama kurtarma ekibi ve 10 ekip çalışmalara devam ediyor, iş makineleri. Yakın yerde şeylerimiz vardı. Kayseri valimiz, Gölbaşı'nda Tokat valimiz ve Tunceli valimiz. Onlar ekiplerle beraber geldiler, müdahale ettiler. Yolları açtılar. Şu anda 25 kilometrelik bantta arama kurtarma çalışmaları yapılıyor. Yani 3 vatandaşımıza ulaşmaya çalışıyoruz. Geçmiş olsun. Malatya'nın Baddalqazi, Yeşilyurt, Doğanşehir, Kale ve Pütürge arazilerinde de sel dağıntıya sebep olup. Doğanşehir'de köməksiz vəziyyətdə kalan sakinler texnikalar vasitəsilə xilas edilirlər. Bu sabah Şanlıurfa ve Adıyaman'da yaşanan sel felaketinde hayatını kaybeden vatandaşlarımıza Allah'tan rahmet diliyorum. Selden etkilenen ve adeta afet üstüne afet yaşayan vatandaşlarımıza geçmiş olsun dileklerimi sunuyorum. Bakanlarımız, ekiplerimiz çalışmaları koordine etmektedir. Ölkənin Anadolu və Şərqi Anadolu bölgələrində hava şəraiti ilə əlaqədar narıncı həyəcan səviyyəsi elan edilib. Sinoptiklər Şanlıurfa, Mardin, Qaziantep, Kilis və Kahramanmaraşda yağıntılı havanın hələ bir neçə gün davam edəcəyini proqnozlaşdırıblar. Ləman Rüstəmova, Xavər Zayrova, ASTV Xəbər.